Akşamınız hayırlı olsun. 2014 yıl Azərbaycan Dövlət Rus Dram Teatrı üçün de uğurlu oldu. İlyas Əfəndiyevin 100 illik yubileyi ərəfəsində Bildur Sarayda tamaşası ən gözəl uğurlu tamaşalardan hesab olunur. Və istərdim ki, bu barədə danışasınız. Спасибо. Да, звезды сошлись на этом спектакле. Ильяс Эфендиев много лет назад написал замечательную пьесу, которую очень современно сегодня. Собрался замечательный коллектив. Герай Заден написал замечательную музыку. Иванов написал замечательные стихи. Наши художники Федоров и Абасова сделали декорации и костюмы. И наши замечательные артисты нашлись для ролей в этом спектакле. И все сложилось. И критика, и публика встретила спектакль очень хорошо и положительно. И мы очень рады этому обстоятельству. И если мне дадут тоже бокал... Пожалуйста. Спасибо большое. Я хочу поднять бокал за то, что в нашей стране мир и покой. Страшно смотреть сегодня телевизор, что творится в мире. А у нас, слава богу, мир и покой. Это благодаря нашему мудрому и талантливому президенту. Дай бог ему здоровья, дай бог здоровья всем работникам не только театров, а всем жителям нашей страны. Потому что самое главное – это мир и покой. Мои друзья, дорогие коллеги, позвольте низко вам поклониться и пожелать вам в новом году всего-всего хорошего. Вашим семьям, вашим детям, вашим внукам, вашим родителям, кто живы. Дай Бог им счастья и здоровья. С Новым годом, дорогие друзья! Я желаю, чтобы этот год принес много любви и много счастья. С Новым годом вас! Мен де республиканың халық артисті Александр Яковлевичін ве республиканың әмектер артисті Наталья ханым Шаровскаяның сөздеріне, тәбриклеріне қошылырам. Ве өз нөбемде бүтін дүния азербайжанларыны хәмрәлі күні мүнасибәтіле тәбрик едірам. Ве сөзі вермей істерем бізім театрымызың генч актерларына. Буйыр, Мұрат. Çok sağ ol. Mən də öz növbəmdə bütün teatr sevən tamaşaçılarımızı ürəkdən yeni il münasibəti ilə təbrik edirəm. Mən də teatrdakı gəncləri yeni ilini təbrik edirəm. Çox sağ olun. Biz də Azərbaycan Dövlət Rus Dram Teatrının bütün truppasını, Rus Dram Teatrı sevərlərinin hər birinin yeni ilini təbrik edirik. Thank you.
canım benim, əzizim benim, dostum benim, Murat. Səni yubileye münasibətiylə səmimi qəlbdən təbrik edirəm. Sənə can sağlığı, sənə sənət sevincləri və hər anı, hər anı xoşbəxtliklə dolu ömür arzulayıram. Çox sağ ol, çox sağ ol. Əzizimiz Murad müəllim həm səhnəmizdə, həm Azərbaycan kinosunda oynadığı obrazlar qaleriyasıyla həm özünün, həm də xalqımızın üzünü ağ eləyib. Bravo. Əkbər, bu azmış kimi Tanrının Hacı Murada bəxş etdiyi o istedadıyla o Almanya'da da böyük şöhrət kazandı. Sevdi, sevildi və onların da sevimli aktoruna çevrildi. Murad müəllim Azərbaycan filmlərində öz sözünü deməklə çox sayılı milyonlarla tamaşaçıların rəğbətini, sevgisini hələ üstəri simpatiyasını da qazanmış oldu. Alqışlayırıq. Azərbaycanda, Orta Asiyada, Çexiyada, Gürcistanda, Almaniyada Muradın qazandığı şöhrət və sevgi onun Tanrının ona bəxş etdiyi istedadı və öz alın təri ilə, zəhməti ilədir. Halal olsun sənə, Murad. Halal olsun mənim əzizim. Yaşa. Afaq xanım, musiqi diliyinə xahiş edirəm. Nə danışırsan? Bəli. Buyur, mən hazır. Murad, qoy Almaniyada görsünlər ki, Azərbaycanda papaq altında qalan oğullar yoxdur ya. Danke, danke, Süleyman. Danke, danke, Süleyman. Danke, danke, Süleyman. Du bist schlau, bin şeytan. Hast du mich gelegt und geschickt und ich fand mein Lieb und Glück. Hast du mich gelegt und geschickt und ich fand mein Lieb und Glück. Komm, komm, meine Liebe, komm. Meine Liebe, komm, komm, meine Liebe, komm. Meine Liebe, tebrik ederim. Çok sağ ol, çok sağ ol. Tebrik ederim. Yaşa canım benim. Yaşa Hacı Murat, Hacı Ahmet oğlu. Yaşa. Size ben yüreğden çok sağ ol demeyi istedim. Teşekkürümü bildirmeyi istedim. Bir de hamımızı ben tebrik etmeyi istedim. Yeli İliniz mübarək olsun. Olsun, olsun. Olsun, olsun Hacı Murat, olsun. Və məxsus olaraq vurguluyum ki, İctimai Televiziya sizi yubileyiniz münasibəti ilə təbrik edir və bu hədiyyəni məxsus olaraq sizə təqdim etmək üçün studiya təşəkkürlər. Buyurun. Çox sağ olun, nə böyük hədiyyədir. Hədiyyəni böyük kiçik olmur, ürəyin böyük kiçik. Çox sağ olun. Sizə də, sizə də, bizim televiziya işçilərə də çox sağ olun. Sağ olun. Teşekkürler. Sağ olun. Çok sağ olun. Sağ olun. Sağ olun. Bitti. Dedi. Her şeyin bir sonu var. Biz zamana ne diyek? Her öten il sağ olsun. Her gelen il mübarek. Bugünkü gecemizde Azərbaycanın xalq artisti, Rus Dram Teatrının aparıcı simalarından olan Lyudmila Duxovna iştirak edir. Daha bir gurultu alqışlar səsləndirək ünvanına. Xoş gördük sizi. 2014-cü il acılı şirinli, xoş xatirələri ilə bizim həyatımıza yazıldı. Və mən bilirəm ki, həmişə səhnədə öz obrazları ilə, rolları ilə, tamaşaçılara sevinç, xoş təbəssüm bəxş edən Lyudmila Duxovnaya bu il yubileyini qeyd etdi. Daha bir gürültülü alqışlarla vurğulayaq bu məqamı. Təbrik edirik sizi. Lyudmila Simeonovna, can sağlığı arzulayırıq sizə. Həmişə bax belə mehriban güləriz olasınız. Biz də sizə baxaq və bu məhəbbətdən, bu sevgidən elə bizə də pay düşsün. Sizin təbriklərinizi eşitmək istəyirik. Buyurun. Mən sizi sevirəm. Я вас люблю. Приходите к нам в театр. Yeni iliniz mübarək olsun. Поздравляю вас всех с Новым годом. Чтоб все были здоровы, счастливы, красивы, богаты и никогда не болели. Ən əsası, bəli. За вас. Студия приз gətirilsin, zəhmət olmasa. Məxsusi olaraq, Lyudmila Simeonovna, sizin yubileyiniz münasibəti ilə bizim İctimai Televiziya sizin şərəfinizə çox gözəl bir hədiyə hazırlayıb. Bu hədiyəni biz sizə təqdim edirik. Təqdim edin bizdən. Hələ ki, açmayın, sonra açarsınız. Həyatınız bahar qədər, təravətli çiçəklər qədər ətirli olsun. Bayramlarımız mübarək.
Müzik.